İki nəfər evlendi, bir-bir ədəbli olur. Ne için? O səndən razı olsun, sən ondan. Xanım kişidən, kişi xanımdan. Nə deyirsən, kişi xanımdan, xanım kişidən razı olmasın? Yox, mən bunu demirəm. İkisini də bir məşuqla tanış elə, ikisi də birini sevsin. Onun eşqinə bir-birinə xidmət eləsin, ölsünlər bir-biri üçün. Nəinki razı olsunlar, canlarını versinlər. İkisini də birləşdirən bir sevgi ver onlara. Onun eşqinə sənə xidmət eləsin, gör necə xidmət eləyir. Sən onun eşqinə, o sevdiyin imamın eşqinə, çünki deyir onlara xidmət eləyən Allaha yaxınlaşır. Allahın imamın, peyğəmbərin bəyəndiyi işi görür. Apar bu şəkildə yuxarı. Belə bir vəziyyət olsa, cəmaat qız verəndə deyər ki, bunlardan, bu əhl-i beyti sevənlərdən olsun ki, bunlar qədrini biləcək bunun. Bunlar dəyər verəcək. Sözüm budur ki, bu sevgini şeirlərdən, qəzəllərdən, moizələrdən gətirək praktiki həyata. Gündəlik həyatımızı eşqlə istiləşdirək, hərarət verək, hərəkətə gələk. Eşq gəlsin, həyatımızın hər saniyəsinə sirayət eləsin, həyatımızın keyfiyyətini dəyişsin. İnanın, Həzrət Əleyhisselamın eşqi şeirlərdə qalsaydı, heç kəs onunla düşmənçilik eləməyəcəkdi. Biz niyə düşmənçilik elədilər? Gördülər ki, bunu sevənlər, bəzi adamlar var, insanlığın düşmənidir. Gördülər ki, bu sevgi dəyişir adamları. Dəyişir də sevgi bunları dəyişir və bunlara sərf eləmirdi deyə başladılar əli ilə düşmənçiliyə. Cəmatın da çoxu neynədi? Dedilər ki, niyə? Dünən eşqin dərslərlə nə əlaqəsi var? Birbaşa əlaqəsi var. Birbaşa əlaqəsi var. İmam sevən adam, Allahın sevgisini qazanmaq istəyən insan dərsini zəif oxuyamaz. Çünki bilir ki, imamın istədiyi bunu dərs oxumaqdır. Ona bu eşqi ver, gör necə həvəslə, şövqlə nə nəticələr verir. Çünki imam zamana savadlı adam lazımdır. Allaha savadlı adam lazımdır. Yoxsa diplom al. Diplom al, vəzifədə işlə, pul qazan. Bilirsiniz nə olur? Sonra həvəs düşür, bezir də bezir bu, həvəsdən düşür. Həvəs sönür, diplom həvəsi. Və görürsən ki, ya həvəsdən düşür oxumur, ya da oxuyub nə canavara çevrilir. Bir adama ki, motivasiyası bu olsun ki, oxu ki, vəzifə nə olsun, pulun olsun. Gör, nə olacaqdır o? Bütün bu boyda insan olaraq enerjisini sərf edir bu cılız bir hədəf üçün. Amma sən eşq üçün ver ona təhsili, qoy eşqlə oxusun, diplom da vəzifə də onlar hamısı məsləhətdirsə Allah verəcək, təbii də nəticət də onlar, hamısı ruzu da qazanacaq da işi vasitəsilə. Deyirəm, bir qərib adam var pərdə arxasındadır, onu pərdə arxasından çıxartmaq üçün ki, gəlsin bütün dünyanı islah eləsin, sənin özü tərbiyələməyin lazımdır. Onu qürbətdən sən çıxarda bilərsən. Sevdiyin adam zindanda olsa necə olar, gecələr yatanməzsən. Sən sevdiyin adamdırsa imam zaman zindandadır da zindanda. Ən ağır zindandadır. Sən necə olarsan ki, əlimdən gələn vasitənin onu zindandan çıxardım. Bizim dostumuz, tanışımız zindana düşər. Bütün əlaqələrimizi işə salarıq ki, onu oradan çıxardaq da, sevirək onu, necə dözə bilərik. Bəs sən imamın sevdiyin iddiasında sanki onu sevirsən, o qalıb zindanda, sən onun gəlişi üçün bir iş görmürsən. Bundan gözəl nə motivasiya ola bilər? Mən özümü bunun üçün düzəldim ki, mənim özümü düzəltməyimdən asılı onun gəlişi. Onu mən çıxardım pərdə arxasından, gedim zindanının qapısını mən açım. Cavanlara bu motivasiya lazım. Hərəsinə öz dilində, bu şəkildə çatdırmaq lazımdır. O da gəlsin dünyanı islah eləsin. Yoxsa özünü tərbiyə haqqında danışanda hamı əsniyəcək. Allah göstərməsin bir bəhs danışanda, mən bilirəm də danışanda görürsən bir əsnədirsə və səlam. Da heç nə o bəhsi saxla. Özünü tərbiyə hərdən olur moizəni qoyur. Mən görmüşəm, baxıram mən insanların reaksiyası. Məsələn, önəmlidir bu baxımdan yox ki, mənə nə qiymət verəcəklər. İstəyirəm, biləm ki, fikirləri nədir. Məsələn, bəzən görsən ki, yazır ki, valla bu bəhslər mənə üçün maraqlı deyil. Əvvəlindən ki, baxır. Mən qınamıram adamları. Çünki nəsihəti bu şəkildə görüblər. Motivasiya olmayıb. Deyir ki, həndi, özümüzü tərbiyə eləyə, ədəbli olaq, cəmiyyət belə desin, filan kəs elə desin, nəticəsi də belə olur. Ona görə əleyhissalam vali təyin eləndə məktub yazırdı ona bu neçə vərəq ki, özü və cəmiyyəti tərbiyə eləmək üçün bunları elə. Bir dəfə bu məktub düşdü Muaviyyənin əlinə, Həzrət Əli çox narahat oldu.
Dedi, heyf ki onun eline düştü. Çünkü insanlığın düşmanı da islah yolunu bilende bilir ki hardan azdırsın. Bilir ona göre. Bilir ki hardan azdırsın. Ona göre de bugün insanlık düşmanları bizden yaxşı bilirler bu yolları. Təəssüflər olsun. Bizden yaxşı bilirler. Onu da bizim əleyhimizə ondan istifadə edirlər. Sən bilsən harda insan düzəlir, harda da xarab eləməyin yolunu biləcəksən. Ona görə Həzrət Əli narahat oldu ki, bu heyf düşdü Muaviyənin əlinə. Çox narahat oldu. İnsan tərbiyə olunmalıdır. Biz özünü tərbiyədən danışırıq bu Rəcəb ayında. Amma niyə? Niyəsi mühümdür? Niyə? Nəyin eşqi ilə? Əsas məsələ budur. Nəyin eşqi ilə? Cibi üçün yaşayan adama özlü tərbiyə yolunu öyrət. Yine deyirəm, bir vəhşiyə çevriləcək. Dayı da xarab olacaq. Adam var ki, özünü tərbiyə haqqında danışsan, dayı da xarab olur. Bilirsiniz, Peyğəmbərin zamanında bəzi adamlar vardı ki, din sözü eşitdi, dayı da vəhşiləşdi. Xarab oldu. Adam var ki, dini eşidir, dayı da xarab olur. Peyğəmbərə əmin deyirdilər, yuxarı başa keçirdirdilər. Elə ki, Peyğəmbər ayələr nazil oldu, həmin adamlar daş atmağa başladılar. Peyğəmbərin onlarla işi yox idi ki. Mənəvi hazırlıq olmayanda elm verməyin faydası olmur. Nəsihətin xeyri olmur. Dayı da qıcıqlanır. Dayı da əsəbləşir. Dayı da narahat olur. Qığılcım yarad Allah eşqinə, Peyğəmbərin eşqinə, Əhl-i Beytin eşqinə. Tez gələn adamı biraz məlumatlandırdın, apar bunların qapısına, tez tanış elə bunlarla. Yoxsa təhlükədədir o. Tez apar sevməli olan adamların qapısına. Ziyarətini apar, barələrində danış. Bu motivasiya olacaq. Siz fikir verin, ölümün qorxusunu Allah necə çıxardır? Ha? Bax, deyir, adam can verir mömin adamdır, qorxur. Baxmadan nə qədər mömin olsa da bir yerə gedir də başqa aləmə. Yaşadığı aləmdən gedir bir başqa aləmə. Deyir, həyəcanlı olur. Narahat olur, qorxur. Allah necə aram eləyir? Deyir ki, ya eyyətuhən nəfsül mutməinnə. Ey aram olmuş ruh. O pişim danışarsan ey uşaqla. Gedək. Yaxşılarla Allah belə danışır. Necə eləyir ki, ölümə razı olsunlar? Can verən vaxt. Ki da qorxmasın da, desin təslim. Deyir ki, ya eyyətuhən nəfsül mutməinnə. Ey aram olmuş ruh. İrciha ilə Rabbik. Dön Rəbbüvə tərəf. Öz Rəbbüvə, yəni yad yerə getmirsən. Rəbbik, dön Rəbbüvə tərəf. Sənin Rəbbüvə. Yad qapıya getmirsən. Öz qapındır bura. Sözə bax. İrciha ilə Rabbiki. Hansı şəkildə? Radiyyətən mərziyyə. Narahat olma. Sən Allahdan razısan. O səndən sonra nə deyir? Deyir, fədxuli fi ibadi. Daxil ol bəndələrinin cərgəsinə. Bunun təfsirində biz nə deyirlər? Deyirlər, aç gözünü bax, qorxma, aç. Az gözü gör, kim gəlib, baxır, görür ki, Peyğəmbər başın üstündə. Görür Həzrət Əli başın üstündə, Həzrət Zəhra. Baxır, o adam ki, ona motivasiya vermiş, ne bunların eşqi ilə bütün günü yaşayırdı, çalışırdı. İndi son nəfəsində deyəndə ki, onların eşqi ilə ki, dərdən qabıqdan çıxırdın, qapılarındaydın. İndi onların özünə bax, səni qarşılamağa gəliblər. Onda deyir, rahat olur. Deyir ki, tez eləyin canım alın. Dünyayı deyir, onun heçinə bağlamır. Ay, oğlumun toyu qaldı, qızımın nişanı qaldı, bir şeylə yaddan çıxır. Heç nə yadda qalmır. O mənada yox ki, biganə olur. Yox, bilir ki, onun sahibi var eləcə. Biganə olmur. Onları sevən cəmaata biganə olmur. Əksinə cəmaatı daha çox sevir. Amma düz sevir. Düzgün yanaşır.